Bu gün Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin rəhbərliyi ilk mətbuat konferansını keçirib. Qurumun idarə heyətinin sədri Fərid Şəfiyev mərkəzin Azərbaycan prezidentinin 6 fevral 2019-cu il tarixli fərmanı ilə yaradıldığını bildirib. O qeyd edib ki, mərkəz dünyada və regionda baş verən prosesləri təhlil edən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin müxtəlif aspektləri, beynəlxalq münasibətlər və təhlükəsizlik məsələləri ilə bağlı fundamental araşdırmalar aparan müvafiq məsələlərə dair Azərbaycan Respublikasının mövqeyinin beynəlxalq ictimai, siyasi və akademik dairələrə çatdırılmasında iştirak edən dövlət orqanlarını elmi təhlili materiallarla təmin edən publik hüquqi şəxsdir. Fərid Şəfiyev mətbuat nümayəndələri ilə sıx işləmək niyyətində olduqlarını bildirib. Fərid Şəfiyev mərkəzin fəaliyyətinin 3 əsas məqamını açıqlayıb. Diqqətə çatdırılıb ki, birinci məqam ondan ibarətdir ki, qurum publik hüquqi şəxs olaraq dövlətdən maliyyə alır. Dövlətin dəstəxəttinə uyğun olaraq öz işini quracaq. Əsas məqsəd prezident administrasiyasına və digər dövlət qurumlarına müvafiq məlumatları hazırlamaq, onları təhlillərlə təmin etmək, onların sifarişlərini icra etməkdir. İkinci önəmli sahə xarici tərəfdaşlarla əlaqələr qurmaqdır. Artıq bir neçə tərəfdaşlarla əlaqələr qurulub. Üçüncü məqam isə hər bir universitetdə araşdırma mərkəzi var. Qurum onlarla sıx əməkdaşlıq etmək niyyətindədir. Ceymur Asmoğlu, Orxan Elxanlı, Səs TV.